28 il Almaniyada yaradıb yaşadığıma baxmayaraq Azərbaycan vətəndaşı olaraq qalıram. Sizin əsl mənasında məşğul adamlar, inanınız ki, heç vaxt mükafat haqqında fikirləşmirlər. Yatsam da yuxuma girməzdi ki, mən deməli, Humboldt mükafatını alacağım. Yatsam da yuxuma girməzdi ki, məsələn, Nobel mükafatı laureatları ilə elmi işlər yazasıyam, onların dəvətini alasıyam. İkisi də çox gözəl Azərbaycanda danışır. Evladımın xeyri işini 3 il əvvəl gəlib Azərbaycanda qeyd etdiyi gəlinim də Azərbaycanlıdır. Azərbaycanda uşaq anadan olan zaman deyirlər adı ilə yaşasın. Mənim adım Məsuddur. Məsud da xoşbəxt deməkdir. Ona görə mən təbii ki, çox razıyam.